Salam gənclər, hər vaxtınız xeyir. Bugün növbəti qəbul tipli sınavımızın izahına baxacağıq. Deməli, yenə əvvəlki kimi ənənəvi olaraq listening suallarından başlayırıq. Listeningin sualları ilə tanış olaq, daha sonra isə səsləndirəcəm bir yerdə sualların cavabını taparıq. Deməli, mətnimiz nə haqqındadır? Listeningin suallarından bunu bilməliyik. Öncə sualları düzgün tərcümə eləyək. Birinci sualımıza doğru cavabı tapmamızı istəyir. Deməli, sualımız isə bundan ibarətdir ki, Charlie nə qədər tezlikdə kitab oxuyur, fiction books, bu haqda kitablar oxuyur. Yəni, fiction nəsrlə yazıla bilən deməkdir. Yazılmış kitabları, əl yazısı kitabları nə qədər müddətdə oxuyur, hansı tezlikdə oxuyur, bir dəfə, iki dəfə və yaxud ildə bir dəfə və s. belə cavablar tapmalıyıq. Burada bir hilə işlədə bilərik ki, Haufundan verilən sualların cavabı bilirsiniz ki, həmişə indiki qeyri-müəyyən zamanda hansısa zamanın zərfləri işlədilərək cavab verilir. Variantlardan həmin zamanın zərfləri olan variantları artıq nəzərdə saxlasanız daha yaxşı olar. İkinci sualımız isə bundan ibarətdir ki, deməli, mətnə əsasən düzgün olanı tapmalıyıq. Mətindən keçmiş bir cümlənin olan bir cümləni istəyir bizdən. Deməli, cümlələrin tərcüməsinə baxaq. Saranın ilk sualı, deməli, Charlie'nin sevdiyi, oxuduğu kitablar barədə idi. Hansı kitabları, nə cür kitabları, what type of books, yəni necə bir kitablar sevir oxumağı bu haqdaydı. İkinci variantda Sara Charlie'dən, deməli, 3 tip kitab adı soruşur, hansı ki onun xoşladığı. Demək olar ki, A variantı, B variantı təxmini eynidir. Əgər bunlar iki eyni tərcüməli bir şey varsa, deməli düzgün cavab bunlar deyil. C variantında Charlie likes science fiction, romance and western. Doğru ola da bilər, olmaya da bilər. Bu sualların cavabını eşitmək üçün dəqiq qulaq asmaq lazımdır ki, bu cümlələr orada keçir yoxsa yox. Yəni heç bir məntiq yürüdüb əvvəldən səhv çıxara bilmirik. Charlie also buys books from his friend. Həmçinin dostundan kitab almışdı. Və Charlie went to the Regal Bookstore last week. Keçən həftə Regal Bookstore-a getmişdi. Kitab mağazasının adıdır. Görək, indi bunun hansı düzgün olacaq. Üçüncü sualımız. What three categories of books does Charlie prefer to read? Hansı üç kateqoriyana daha çox üstünlük verirdi Charlie? Yəni, hansı kateqoriyadan olan kitablara daha çox oxuyurdu, onlara üstünlük verirdi? Romance, crime, cinayət. Western, Eastern, yəni mədəniyyətlərlə bağlı olan bir şeydir, Şərq və ya Qərb, Science Fiction, bu da ola bilər. Bunlara diqqət eləməliyik. Dördüncü sualımızda, which question has no answer according to the passage? Mətnə əsasən cavabı olmayan, burada diqqətli olaq elə variantı eşidən kimi götürüb işarə eləməyin, çünki no answer deyir, cavabı olmayan bir şey istəyir bizdən. Fiction bookslara xərclədiyi qiyməti soruşur A variantında. Bu barədə dəqiq məlumat eşidəcəyikmi? B variantında Charlie has ever been in the Regal Store? Orada olubmu deyir. Məsələn, ikinci sualın Y variantında onu keçən həftə ora getdiyi deyilir. Burada heç orada olduğumu soruşur. Deməli, iki sualda eyni variant hər iki sualda varsa, hansındasa birində düzdür, digərində səhvdir. Çünki birində düzdür, birində səhvi soruşur. Orada səhvdirsə, məsələn, götürmürüksə, deməli, burada da bunun cavabı yoxdur. Amma orada düzgündürsə, deməli, burada cavabı var, götürmürük. Belə məntiqləri həmişə nəzərdə saxlayın. Bu videodan sonra məntiq müəllim olacam. Digər variantımızı oxuyaq. Deməli, hansı kateqoriyanı soruşdu? Which Western books has Charlie read? Hansıları oxumuşdu, hansı yəni, qərb mədəniyyətinə aid olan kitabları oxumuşdu. Bunların adı çəkilirmi, buna sualın cavabı varmı, buna baxacaq. Has Charlie bought a book from Regal Store? O Regal Store-dan deməli, kitab almışdı. Almışdı mı sual verir, bunu da artıq mətində eşidəcəyik. Beşinci sualımız complete sentence-dir. Mətnə əsasən bu cümləni tamamlayacaq. Cümlə olduğu kimi veriləcək və biz sadəcə ardını eşitməliyik. Bu artıq variantlarla və tərcümə ilə əlaqəli bir şey deyil, sadəcə eşitmək lazımdır. İndi mən sizin üçün dinləməni səsləndirəcəm və bundan sonra sualların cavabını bir yerdə axtaracaq. Excuse me, do you have a few minutes? I want to ask you a couple of questions. Yes, all right. What would you like to know? Well, I work for the Regal Bookstore and we are doing a survey about people's reading habits. Can I ask you how often you read fiction books? Very often.
I usually read about one book a week, sometimes more if I'm away on vacation. Now then, next question. What three categories of books do you prefer to read? Let me think. I absolutely love crime books, you know, Agatha Christie, a good whodunit. I'm also keen on science fiction books such as Arthur C. Clarke and Asimov. And then recently, I've read a lot of westerns. Fine. How much do you think you spend on fiction books every month? Not very much, because I get a lot of my books from friends when they finish reading them. Probably around $50. Okay. Now the next question is about where you buy your books, if you don't get them from your friends, of course. Do you spend most of your money on books in stores or on the internet? As I said, I don't buy books very often, but when I do, I buy them online, or sometimes I go to a bookstore if I see something interesting in the window. And have you ever been to the Regal bookstore before to buy books? Yes. I bought something from that store only 2 weeks ago. It was a new book by Grisham. I saw that it was on special offer, so I came in. Now my final question. Would you buy a book from the Regal bookstore website? We have a new site, did you know? No, I didn't know. I'll go and have a look at it, as you have some good prices. I would like to buy something from the site, if the price is right, of course. Okay, sir. Thank you for your time. Have a nice day. No problems. Good day to you. Aha, indi suallarla devam edirik. Deməli, birinci sualımızın cavabı Charlie Fiction Book'lar haqqında, yəni bu kitabları nə vaxt oxuyur, nə qədər tezliklə oxuyur. Deyir ki, əslində tez-tez oxuyuram, very often. Ancaq sometimes more he is on holiday. Ancaq son vaxtlarda, ancaq tətildə vaxtım olanda bunu oxuya bilirəm. Və bu haqda bir kitab oxuduğumu qeyd edir ki, bir kitab oxumuşam. Əksin, normal vaxtda tez-tez oxuyuram. Amma indi isə daha çox holiday-lərdə, tətil vaxtlarında, bayram müddətində oxuya bilirəm. Deməli, birinci sualımızda cavabımız C variantı idi. İkinci suala baxaq. İkinci sualda deyir ki, mətnə səsən düzgün olanı soruşur. Orada Saranın ilk sualı o idi ki, nə cür kitablar? Xeyr, onun ilk sualı o idi ki, deyirsən Regal Bookstore-da olmuşsan heç. İlk sualı bu idi, ona görə A variantı səhvdir. B variantı doğru cavabdır. Sara Charlie-dan 3 cür oxuduğu 3 tip kitabın adını, tipini soruşur. O da indi digər sualımızda da cavabı var ki, hansı kitablara üstünlük verir. Həmin tiplərin adını açıqlayır orada. Deməli, deyir ki, crime oxuyuram, western oxuyuram və science fiction. Elə üçüncü sualın da cavabını tapmış olduq. Cavab burada B variantıdır. Bu üç kitabın adını çəkir və burada da onun sualı düzgündür ki, Sara Charlie-dən bu sualı soruşmuşdu. Cavabımız hər iki sualda B variantı oldu. Dördüncü sualda mətnində cavabı olmayan sualı istəyir ki, hansı sualın, daha doğrusu hansı variantların yəni cavabı yoxdur. Elə hamısı da sual cümləsidir. Deməli, A variantındakı bəli, qiymətini orada demişdi, qiymət nə qədər olduğunu, fiction booklara nə qədər xərcləyir. Qiyməti barədə orada $50 deyir, $50-a yaxın. Genəldə dostumdan götürürəm, amma $50-a qədər xərclədiyimdə olub A variantının yəni cavabı var. Regal Store-da olub mu? Bəli, deyir, olmuşam orada. Üçüncü də hansı kateqoriyadan olan üç kitabı idi? Üçüncü sualımızın cavabındakı variantlarda Crime, Western və Science Fiction bunlar da deyir. Deməli, bunun da cavabı oldu. Növbəti, which Western books has Charlie read? Hansı, bu kitabın adı yox idi, sadəcə orada qeyd edir tiplərindəki bu kitablardan oxuyuram. Dəqiq bir ad çəkmir, bir dənə Crime-də orada Agatha Christie deyir ki, onu çox sevirəm, onun kitablarından Crime-dən Agatha Christie my favorite-di. Ona görə bir dənə oradan var, deməli D variantında hansı Western kitabları oxuduğu barədə ad çəkilmir dəqiq, məlumat yoxdur. Və Regal Store-dan kitab alıbmı? Bəli, deyir ki, sonuncu dəfə gedəndə oradan kitab almışdım. Keçək digər sualımıza. Deməli, 5-ci sualda nə soruşur? Cümlə tamamlamağı soruşur. If I see, burada C variantı olur, something interesting in the window. Yəni, orada deyir ki, siz kitab alanda nəyə fikir verirsiniz, kitabı necə alırsınız? Deyir, əksər vaxtda online alıram, bəzi vaxtlar bookstore-a gedirəm və kitab seçərkən maraqlı bir şey, pəncərədə maraqlı bir şey görəndə, yəni ki, rəfdə, satışda maraqlı bir şey görəndə onu ala bilirəm. If I see something interesting in the window, əgər maraqlı bir şey görəmsə, yəni endirim görəmsə,
görürəmsə yox. Sadəcə bu cümləni burada işlədir. İndirim deyil, xüsusi təkliflər deyil, xüsusi qiymətlər falan deyil. Sadəcə maraqlı, ona maraqlı olan bir şey görərkən həmin kitabları alır. Burada da olduğu C variantı. İndi isə keçək tekstlərin deməli, suallarına baxmağa. Tekstimizin bir hissəsi burada, aha, digər hissə buradadır və biz elə 6-1-dən başlamalıyıq tərcümə eləməyə. Dediyim kimi, həmişə kimi yenə sualları, mətni bütöv oxuyub tərcümə eləmirik. Mətnin suallarını həmin o verilmiş tekstin içindən tapırıq və doğru və yanlış olduğuna artıq orada qərar veririk. Deməli, ilk sualımızdan başlayaq. Happy News had thousands of readers after its first month online. Deməli, 10 ilk ayından, ilk online ayından sonra artıq milyonlarla oxucusu var idi. Görək bu cümlə mətində hardadır və doğrudur mu? Bir dəqiqə axtaraq indi bunu mətindən. Aha, elə mətnimizin cümləsi burada 70 min görürsünüz. Burada deyir ki, by the end of the its first month online, 10 ilk ay online olduğu ayın sonunda, Happy News had more than, deməli 70 mindən çox olub. Bizim variantımızda da deyir ki, minlərlədir. Onun minlərlə oxucusu var idi ilk ayın sonunda. Bəli, 70 mindən çoxdursa, zaten 60%-in oxucuları falan qadınlar idi. Sonra digər statistikalara keçir. Yəni ki, əsas odur ki, minliklərlədir. Deməli, bizim birinci variantımız true-dur. Keçirik ikinci suala. Happy News had fewer than 70-dən az olduğunu göstərir burada. Deyir ki, onun 70 mindən çox idi, amma mətində elə həmin cümləni more than deyir. More fewer, bunlar bir-birinə əks olduğuna görə elə bunu false götürürük. Gördüyünüz ki, mətnimiz çox asandı. Cavablar, bütün sualların cavabları mətində açıq aydın verilib. Happy News gets fan mail from its readers every single day. Deməli, bu mətnimizdə axtaraq bu cümləni Happy News hər gün deyir öz oxucuları tərəfindən, yəni çoxlu şən pozitiv mesajlar alırlar, e-maillər alırlar. Baxaq görək mətnində bu barədə məlumat varmı? True or false? Deməli, onun uğurları barədə artıq burada danışılıbsa, deməli bu cümlələrdən sonra gəlmək. Və elə dediyim kimi də mətnimizin son cümləsində deyir ki, Happy News gets fan mail from its readers on a daily basis. Demək olar ki, gündəlik cümləni mətnində olduğu kimi veriblər və sadəcə bir söz dəyişib. Every single day, daily basis eyni bir şeydir. Deməli, bu variantımızda bizim turu oldu. Keçək digər varianta, digər suala. About more than 50% of readers of Happy News were women after its first month online. Bəli, 60% idi. More than 50-dən çox deməkdir. Onun oxucuların 50% qadın idi ilk ayın sonunda. Bəli, 60% qadın idi. Burada da 50-dən çox deyirsə, 60-50-dən çoxdur. Cavabımız olur A variantı. Deməli, biz artıq birinci sualı asanlıqla tapdıq. Sizə də məsləhətim, ümumiyyətlə, hər hansısa bir mətn olanda sınaq və yaxud da imtihan, oturub onu tərcümə eləməyin, sadəcə variantlardan cavabı tapmağa çalışın. Variantların suallarını axtarın, yəni həmin testin içində bu daha rahatdır. Əks halda vaxtımız çox gedir tərcümə eləmək üçün və bu bizə lazım deyil. Çalışmalıq ki, sürətli bir şəkildə cavabları tapaq. The underline word distort refers to. Distortun mənasını tapmalıyıq ki, nəyi ifadə edir, definition istəyir bizdən, bu sözün definitionını. 504-də olan sözlərimizdəndir, oxuyan tələbələr artıq bilir bunu. Distortun tərcüməsi nəyisə təhrif etmək, dəyişdirmək, saxtalaşdırmaq, bir növ bilə-bilə qəsdən nəyisə yanlışa yol vermək kimi tərcümə edə bilərik. Variantlara baxaq. A body of individuals living as member of artıq belə bir şey deyil. Yəni, bədən, individual üzvləri falan burada bilirik ki, bunun tərcüməsinə uyğun gəlmir. Describe something as larger or more extreme than bu da deyil. Suffering, sadness, əziyyət çəkmək, gəmginlik bu da deyil. Having an indented meaning altered or misrepresented. Bəli, alter dəyişməkdir, misrepresent, represent nəyisə təmsil etmək, misrepresent yalandan qələmə vermək, yəni ki, yalan tanıtmaq.
Burada da elə təhrif etmək nəyisə dəyişdirirsən, hər hansı bir mənanı dəyişdirirsən və nəyisə yanlış təmsil edib, yanlış qərar verirsən. Cavabımız olacaq D variantı. Not equal, bərabər olmayan deməkdir. One sided, yəni bərabər deyil, bir tərəflidir falan. Bu da düzgün deyil. Cavabımız oldu D variantı. Digər sualımıza baxaq. How is happy news different than others news source? Necə fərqlənirdi digər məlumat xəbər mərkəzlərindən, xəbər informasiya mərkəzlərindən? Onu fərqləndirən əsas xüsusiyyəti nə idi? Qısa zamanda da belə kütlə yığmışdı. Its stories are not about bad things. Cavabımız C variant olacaq. İndi mətindən də baxaq həmin hissəyə ki, həmin hissə harada göstərilib, mən sizə göstərim. Mətində burada onların dırnaq içində verilmiş sözləri var. Deyir ki, Happy News haqqında Reese'in bir fikri var. The news media gives you a distorted view of the world by exaggerating bad news. Verilmiş pis xəbərlərin dünya mediasında, yəni sizə onu bu media təhrif olunmuş formada verir, dəyişdirilmiş formada verir. Bad news olsun, despair olsun, misery olsun, bunların hamısını təhrif eləyib qarşınıza çıxardır. Və çalışır ki, balans qorunsun burada və pis xəbərləri olduğu kimi vermir, pis xəbər yaymır. İnsanlara negativ enerji məsələsidir bir növ. Ona görə, həmin cümləyə görə biz pis xəbərləri təhrif eləyib verirsə, deməli C variantı uyğun gəlir. Its stories are not about bad things. Onların yəni storyləri, pis hekayələr, paylaşımları pis şeylər haqqında deyildi. Sadəcə pis şeyləri də təhrif eləyib yaxşı təqdim edirdilər. Buna görə insanların marağına səbəb olmuşdu. Cavabımız C variantıdır. Digər variantların da izahına baxa bilərik. All of the stories are written by Reese. Bütün storylər Reese tərəfindən yazılmırdı. Xeyr, elə bir məlumat yoxdur burada. Happy news give only bad news. Tamamilə əksini deyir burada. Bəd xəbər vermirdi, onu təhrif edirdi. C variantı doğrudur dedik. Websaytı yalnız qadınlar izləyirdi. Bizdə burada mətində var idi ki, 60% qadın idi onun izləyiciləri. Y variantı isə fərq olmadı onu deyir. Bu isə artıq yanlışdır. Keçirik növbəti sualımıza. What is another possible title for reading? Deməli, reading üçün digər title nə verə bilərik? Hansı başlanğıcı verə bilərik? Ad qoya bilərik, yəni titul verə bilərik. Newspapers and online news. Xəbərlər, qəzetlər və online xəbərlər deyə bilərik. Onun, əgər mətinin ilk cümləsindən biz bilməliyik ki, mətin nə haqqındadır. Həmişə essay yazanda da buna fikir veririk ki, ilk cümlə bizim orada tezis cümləmizdir. Yəni, əsas fikir bundan ideya cümləsidir. Bunun üzərindən gedirik. Burada baxırıq, qəzetlərdən danışır. News, televizyon proqramlarına, televiziya xəbər proqramlarından danışır. Sosial medialarda baş verən pis hadisələrdən, necə yayılmağından, reportajlardan filan artıq xəbərlərdən və qəzetlərdən danışdığını bilirik. Cavabımız C variantıdır. Digər variantlar niyə olmaz ona da baxaq. Məsələn, A variantında Byron'un necə xoşbəxt olar haqqında insanlara danışacağı bir şey əlaqəsi yoxdur. Yəni, nəyisə dəyişmək üçün, dəyişiklik üçün exaggerated bu da ümumiyyətlə uyğun gəlmir. Dediyim kimi, xəbər saytından söhbət gedir. Why women like happy news? Nəyə görə qadınlar xoşlayır? Bunun da heç bir məlumatı yoxdur. Sadəcə bir fakt qeyd olunub ki, 60% izləyicisi qadındır. Daily news gündəlik xəbərlərdən də danışmır. Ümumiyyətlə, xəbər saytının paylaşımlarından filan gündəlik nə paylaşdı, necə paylaşdı, bu haqda məlumat yoxdur. Ona görə biz deyə bilmərik, mətin bu haqdaydı və belə bir titul verə bilərik. Növbəti sualımızda deməli soruşur ki, nəyə görə bəzi insanlar Happy News-u xoşlamırdılar? Yəni, bu xəbər kanalına narazı idilər. Səbəb nə idi? Baxaq həmin cümlədə, mətində həmin hissəyə, hansı hissədir? Deməli, not everyone agrees with Reese's view. Hər kəs onun fikri ilə razı deyildi. Many people think that news source have a responsibility to provide news that is helpful to people. Gördüyünüz kimi bu hissədən başladı. Qeyd eləməyi unutdum. People sözünə qədər və bundan sonraki cümlə people need to know about issues or problems in today's society. Deməli, insanların yəni nəyə bilməyə ehtiyacı var? Günlük problemləri, cəmiyyətdə olan məsələləri filan. Ancaq onlar daha yaxşı informasiya proqramları əldə edə bilirlər. Gündəlik, bunlar isə pis xəbərləri təhrif olunmuş verirdilər və hər kəs bunu bəyənmirdi ki, xəbərlər dəyişdirilmiş satır. Buna görə cavabımızı axtaraq görək hansı variantda nələrimiz var. Deməli, nəyə görə bəyənmirdilər? Orada iki cümlə var idi. Bir cümləmiz bu idi, sondakı cümlə.
they consider people need to know about. Onlar isə bilirlər ki, insanlar yəni bilməyə haqqı var, bilməlidirlər də. Ehtiyac budur ki, problem gündəlik həyatda baş verən, cəmiyyətdə baş verən problemləri bilsinlər. Nədən narazı idilər? About important issue or problems, it doesn't tell them. Onlara demirdi bütün problemləri falan. Bəzi o təhrif olunmuş söhbətinə görə 2-4, 2-5 olacaq cavabımız. Digər variantlarda stories are from around the world. Bütün dünya ətrafındaydı storyləri. Xeyr, əksinə elə onlar istəyirlər ki, bütün cəmiyyətdə baş verənləri bilsinlər. Buna görə narazı ola bilməzdilər. Some source give a balanced view, some source yox. Elə bunların özünün mətnində də qeyd olunur ki, balansı qorumağa çalışırdılar falan. Yəni onlara balanslı görünüş verirdi. Birincidə, Reese's stories are about misery and despair. Yox, bu da əksi idi ki, Reese's storyləri deməli əksinə idi. Bad olan şeylərin, bad things-ləri təhrif edirdilər, dəyişdirib verirdilər. Yəni bundan da bunu da deyə bilmərik. Çünki onu desəydik narazı ola bilərdi, amma bad verdiklərinə görə narazı deyildilər. Cavabımız olur 2-5. Keçirik digər mətnimizin suallarına. Görək burada nə verilib, burada söhbət nədən gedir. Deməli 1.1-ə baxaq. Sualımız: Teacher selfishness can lead everyone to success. Selfishness paxıllıq, xudbinlik, yəni nəyəsə kin saxlamaq falan, belə bir tərcüməsi var. Müəllimlərin deməli belə bu xasiyyəti, yəni öz egosu deyək, can lead everyone to success, hər kəsi uğura apara bilər, hər kəsindən uğurla davam edə bilər. Məntiqlə fikirləşək, heç mətindən belə bir cümlə axtarmayaq. Təbii ki, false olacaq. Müəllimlərin pis xüsusiyyətləri həmişə tələbələrə təsir eləyir, yaxşı da, pis də, və onları uğura apara bilməz belə bir pis xüsusiyyət. Ona görə cavabımız olacaq B variantı. Yəni mətnə baxmağa ehtiyac yoxdur, amma narahat olanlar varsa mətindən cümləni də tapa bilərik ki, mətində bu barədə harda danışılır. Ya həmin cümlə var, ya da ki, əksi olmalıdır. Baxaq indi. Teachers is one of shape of well, bəli, ilk cümlələrdən müəllimlərin biliklərindən, səbrindən, sevgisindən, tələbələrə olan qayğısından filan bunlardan söhbət gedir. Deməli, tələbələri uğura aparan şeylər də bunlardır və biz deyə bilmərik ki, deyir ki, onların uğur yolunda və bu uşaqlara kömək eləyir, uşaqlara təsir eləyir. Help students to make their ways in the life. Və bu şeylərdən sonra artıq cümləmizdə əksi verildiyinə görə elə bunu avtomatik false götürürük. İkinci cümləmizdə teachers can influence not only one's education but also his behavior. Completely true deyirəm mətnə baxmadan, çünki müəllimlərin həqiqətən yalnız təhsilə yox, tələbələrin həyatına böyük təsiri var. Onlar sadəcə təhsil vermirlər, öyrətmirlər. Bu arada özümüzü tərifləmiş oldum. Amma deməli bu cümləmiz də burada doğrudur. Gözü yumulu true götürməliyik bunları. Keçək üçüncü sualımıza. Through the clear vision and ideas, teachers help students fail to get their goals. Baxaq, mətinə baxaq, bu cümləmiz var mı mətində? Səhv demək, düz. Cümləmizin tərcüməsində deyir ki, aydın baxış və ideyaları vasitəsilə bir müəllim şagirdlərə məqsədlərinə çatmamaqda kömək eləyir. Fail to get their goals. Fail uğursuzluğa uğramaqdır, yəni məqsədinə çatmamaq deməkdir. Aydın ideyaları olan bir müəllim, yaxşı fikirləri olan bir müəllim nəyə görə məqsədinə çatmamağa kömək eləsin? Bunu da yenə false götürək, amma mətindən də baxaq. Görək belə bir şey varmı? Bəli, elə mətnimizin bu son hissəsində they help students to get sure about their goals of education through clear vision and ideas. Deməli, onlar təhsildə və məqsəddə qazanmağa, to get sure ifadəsi, qazanmağa, onlara uğurlu olmağa təsir edir, onlara kömək edir. Biz bu sözlərdən sonra artıq cümlədə əksi verildiyinə görə bunu təbii ki, false götürməliyik. Dördüncü cümləmizdə isə teachers aren't as important people in our life as we think. Bu mətnin sualları tamamilə müəllimləri pisləyir. Heç sevmədim bu mətni. Deyir, müəllimlər həyatımızda düşündüyümüz qədər vacib insanlar deyil. Əslində isə müəllimlər cəmiyyətimiz üçün və insanlar üçün, tələbələr üçün, əsas da imtihan verəcək tələbələr üçün çox vacib insanlardır. Ona görə bunu da false götürürük. Yanlış bir fikirdir. Müəllim həmişə bizim həyatımızda əsas təsir edən insanlardan biridir.
ta uşaq yaşlarımızdan. Ona görə də variantımız yanlışdır. Mətndə də gördüyümüz kimi bu mətn müəllimin bacarığından, ideyalarından, uşaqların həyatına olan təsirindən və s. danışır və artıq bilirik ki, necə pozitiv bacarıqlara təsir etdiyi filan sözləri görürsüz. Mətnin ümumiyyətlə ideyası müəllimlərin tələbələrin həyatına yaxşı mənada təsirindən danışır. Ona görə false-dur. Keçək növbəti suallarımıza. Gifted. Gift hədiyyə mənasını bilirik. Gift, amma gifted dili işlənərsə, bu sözün tərcüməsi talantlı, istedadlı bir növ vergili də demək olur. Yəni, kiməsə vergi veriləndə də deyirlər ki, məsələn, he is gifted, o vergi verilmiş bir insandır və yaxud da istedadlıdır, bacarıqlıdır. Burada da bu sözün sinonimini soruşduğuna görə talented götürməliyik, istedadlı, talantlı uşaq. Intelligent elə intelligentdir. Foolish axmaqdır. Absent-minded kütbeyin necə deyirlər, zəkası zəif tərcüməsi verir. Təbii ki, bunlar bunun sinonimi ola bilməz. Və Georges da qəşəng gözəl deməkdir. Bunun yenə əlaqəsi yoxdur. Cavabımız olur C variantı. 13-cü sualda altından xətt çəkilmiş day əvəzliyi nəyin yerinə işlənib, nəyi əvəz eləyib? Teachers-dan danışır əvvəlki cümlələrdə və onların daha sonra deyir ki, they serve as the real light in everyone's life. Hər kəsin həyatına olan təsirindən real bir işıqdır hər kəsin deməli həyatında falan. Deməli müəllimləri əvəz eləyib. Müəllimlərdən danışır. Və təbii ki, müəllimlərdə cavabımız olacaq Y variantı. Çünki heç tərcümə edə bilməsək də ondan əvvəlki cümləyə baxaq. Əvvəlki cümlənin mübtədası nədirsə, həmişə bu əvəzlik onu əvəz eləyir. Deməli, əvəzlik nəsə bir şeyi əvəz eləməlidir. Özündən əvvəl nəsə gəlib ki, hansısa bir mübtədə olub ki, ikinci tərəfdə təkrar eləməmək üçün əvəzlikdən istifadə olunub. Buradakı mübtədəmiz teachers olduğuna görə day də artıq teachers əvəz eləmiş oldu. Cavabımız Y variantı. İndi isə gəlir deməli digər sualımız. Choose the wrong statement according to the text. Mətnə əsasən wrong fikir, yanlış fikri axtarırıq ki, hansı fikir yanlışdır. Students are provided with lots of knowledge, skills and positive attitudes by teachers. Deyir ki, uşaqlar, tələbələr çoxlu bilik, bacarıq və pozitiv deməli attitudes münasibətlərlə, mövqelərlə, yəni pozitiv şeylərlə təmin olunur müəllimlər tərəfindən. Bəli, düzgündür. Bizdən wrong variant istəyir. Ona görə A variantını götürə bilmərik. No one can grow mentally, socially and intellectually without teachers. Heç kim müəllim olmadan sosiallaşa bilmir, mental olaraq böyüyə bilmir, intellektual yəni inkişaf elətdirə bilmir. Bəli, düzgündür. Yəni uşaq yaşlarımızdan bir instruktor olmasa bizə yol göstərən biz bunların heç birini inkişaf elətdirə bilmərik. Being selfish teachers can direct us to success. Xudbin olmaq, yəni paxıl olmaq, kinli olmaq teachers can direct us to success. Cavabımız elə C variantıdır. Bu yanlışdır. Bu fikri düzgün götürə bilmərik. Çünki gördüyünüz kimi mətndə də müsbət şeylər haqqında danışılmışdı, amma artıq burada əks bir cümlə deyir ki, müəllimlər egoist olduqları üçün bizi ora yönəldə bilmirlər. Müəllimlər heç vaxt egoist olmamalıdır. Yəni bu cümlə yanlışdır, ümumiyyətlə bu fikir yanlışdır, olmağı düzgün deyil. C variantı bizim səhv variantımızdır. Yenə digərlərinə baxaq. We can call the teachers builders of our future. Müəllimlər gələcəyimizin qurucuları adlandıra bilərik. Bəli, düzgün fikirdir. Y variantında isə müəllimlərin verdiyi bilik, firavanlıq və mərifətdən, tərbiyədən bəhrələnmək olar. Bu da düzgündür. Keçirik 15-ci sualımıza. 15-ci sualda isə nə soruşur? Deməli, aşağıdakı bu parçada suallardan hansına cavab verir? Bu mətndə olan suallardan hansının cavabı var? Birinci sualımızı oxuyuram. What's the teacher's role in our lives? Bəli, müəllimin həyatımızdakı rolu. Əlbəttə ki, bunun cavabı var. Müəllimin həyatımızda rolu nədir? Mətndə bu haqda danışılmışdı. Biri götürə bilərik. İkincidə, yaxşı müəllim olmaq üçün hansı universitetə getməliyik? Belə bir şey yox idi. Ümumiyyətlə, universitet adı falan çəkilməyib. Mətnimiz də elə buradadır. Görürsünüz. Heç bir universitet adı və yaxud nə oxumalıyıq. Ümumiyyətlə, yaxşı müəllim olmaq üçün nə etmək lazımdır? Heç bu barədə də heç bir şey yoxdur. Sadəcə müəllimlərin təhsildə həyatımızdakı rolundan danışır. Deməli, iki səhvdir. Üçüncüdə, xeyirxah və mərhəmətsiz müəllimlərin fərqi nədir deyir.
Fərqini soruşur burada isə ki, yəni kind, unkind, yəni mehriban və ya paxıl, mehriban olmayan müəllimin fərqi nədir? Bu barədə mətndə məlumat var idimi? Bəli, məlumat var idi. Biz müəllimlər ümumiyyətlə olmasa həyatımızda nələr olar? Hə, deməli, they are the good gifted people in every life. Həmin cümlələr buradan başlayaraq. Bu sualımızın cavabı ola bilər ki, aradakı fərq göstərilib. Əvvəlcə yaxşı müəllim haqqında danışılır. Məsələn, without any selfishness, paxıl olmadan, heç bir kin-kudurət olmadan müəllimlərin həyatımızdakı rolu, daha sonra onların təhsilimizdə oynadığı rolu və pis müəllimin xüsusiyyətləri, onların bir-birindən fərqi mətndə müqayisəli şəkildə verilib. Deməli, cavabımızın biri də 4 olacaq. Üçüncü cavab olmalıydı burada. Hə, biz üçüncü suala baxırıq. Hansı fərqləri var? Mətndə yaxşı müəllimlər haqqında məlumat verilib. Bəli, müəllimlərin deməli, yaxşı xüsusiyyətləri haqqında. Bəs indi baxaq onların mənfi xüsusiyyətləri haqqında hansı fikirlər var? İkinci dəfdə artıq müəllimlərin mənfi xüsusiyyətləri haqqında fikir verilmədiyinə görə bir fikir sadəcə ancaq müəllimlərin yaxşı tərəfləri müqayisə olunur, yaxşı tərəfləri önə çıxarılır. Müsbət tərəfləri varsa, mənfi yoxdursa, deməli müqayisə eləyə bilmərik. Əksini fikirləşə bilərik əslində mətindəki. Burada məsələn without selfishness yazıb, heç bir paxıllığı filan olmadan müəllimlər həyatımıza yaxşı təsir eləyir. Deməli, paxıllığı filan olsa da pis təsir eləyir. İdeya kimi çıxartmaq olar, amma tam mətində bu elə bir sualdır ki, burada cavabda fərq aydın açıq mətində göstərilməlidir. Yaxşı xüsusiyyətlər nədir, pis xüsusiyyətlər nədir, onlar arasındakı fərq nədir? Sadəcə yaxşıdan danışdığına görə pis haqqında bir fikir yoxdur deyə tam dəqiq indi baxdım. Deməli, belə bir şey qeyd olunmayıb. Ona görə biz burada üçü götürmürük. Deməli, üçüncü sualın cavabı mətndə göstərilməyib. Amma məntiqi ideyadan çıxarmaq olar. Növbəti variantımızda. Deməli, what does the teacher shape of life of our students throw? Bəli, bunun cavabı da var artıq. Bayaqdan baxdığımız bütün cümlələrdə bundan danışır ki, müəllim şagirdlərin həyatını nə ilə formalaşdırır, necə formalaşdırır, hansı xüsusiyyətləri ilə. Deməli, dördüncü sualında cavabı var. Beşdə, who helps the students to be sure of their targets of education? Tələbələrə təhsil hədəflərinə, target hədəfdir bu arada, əmin olmağa kim kömək eləyir? Onların deməli hədəflərinə. Təbii ki, müəllim sualımızın cavabı var idi burada. 1, 4, 5 olacaq variantımız. Deməli, 5-in sualın cavabında da sualın cavabı müəllimdir. Ona görə də bunun cavabı var. Keçək növbəti sualımıza. 15 representative from different countries. Artıq deyəsən, mətn suallarımız yekunlaşdı və biz yoxsa yekunlaşmayıb. Birinci 2, 3, 4, 5. Bəli, mətn sualları yekunlaşdı. Biz artıq qrammatik tapşırıqlara baxırıq. Düzgün əvəzlikləri seçməyimizi soruşur bizdən. 15 representatives from different countries have been invited to today's conference. Özündən sonra of gələn və baxırıq cümləmiz inkar cümləsi deyil, təsdiqdir. İnkar deyilsə, buradan eyniləri çıxmalıyıq. Some variantı düzgündür. İkinci tərəfdə isə another-dan sonra tək sayılan isim gəlməliydi. Əgər tək isim yoxdursa və özündən sonra birbaşa xəbər gəlibsə, another-ın xəbəri də həmişə tək olur. Deməli, cavabımız bir dənə Y variantı qalır ki, some və the others olmalıdır. Bilirsiniz, the others-dan sonra heç vaxt isim gəlmir, sonunda S olduğuna görə və xəbəri də həmişə cəm olur. 17-ci suala baxaq, sinonim istəyir. Bizdən altından xətt çəkilmiş sözün sinonimini axtarırıq. Deməli, reconstruct, yenidən qurmaq, yenidən nə isə təmir etmək və yaxud da yenidən quruculuq işlər aparmaq. Put up again, burada yenidən sözünü iki variantda görürük. Deməli, yenidən mənası verdiyinə görə re həmişə hansı sözə qoşulursa yenidən mənasını verir. Məsələn, refresh deyirik, yenidən hansısa səhifəni refresh eləyəndə təzəliyirik, yeniləyirik. Burada yəni bu yenilikçi mənasındadır. Reconstruct da yenidən hansısa binanın qurulması. Knockdown again bu ola bilməz, çünki knockdown-un tərcüməsi biz yıxmaq, dağıtmaq mənasını verir. Yenidən yıxmaq, amma biz yenidən qurmaq mənasını axtarırıq. Cavabımız olacaq put up again.
yenidən qaldırmaq, yəni put up-ın əslində mənası qaldırmaq yox, yenidən ucaltmaq, tikmək, qurmaq o mənada. Cavabımız ona görə D variantıdır. Keçək digər sualımıza. Deməli 18-ci sualda make-up dialogdır. Tələbələrin ən sevdiyi hissəsi və asan sual dialog qurmaqdır. Demişdik, dialogu qurmaq üçün cümlələri düzgün tərcümə eləməliyik ki, ardıcılığı bilək, hansı cümlə hansının əvvəl gəlir, məntiqi bir şey hesab eləyə bilərik biz bunu. İlk cümləmizi tərcümə edirik. In this case, take fruits and vegetables. Deyir, bu halda meyvə və tərəvəz götürün. Bu artıq ilk cümləmiz ola bilməz. Bilirik ki, bundan əvvəl nəsə var. I want to lose weight. Mən arıqlamaq istəyirəm, çəki itirmək istəyirəm. Bundan başlaya bilərim. Əslində, variantlarımızda bundan başlayan variantımız var. Yəni, 2 ilə başlayan. Mən arıqlamaq istəyirəm və bundan artıq sonra məsləhətlər falan verə bilər. Ona görə bu cümlə haqqında heç nə deyə bilmirik. Keçək növbəti variantımızın təsirinə. Yaxşı məsləhət üçün təşəkkür edirik. Bu artıq sonda olmalıdır. Deməli, dialog baş verib və sonda təşəkkür edib yaxşı məsləhət üçün. Dördüncü, əlbəttə yox. Of course not. It should be a fortnight at least. Ən azı 2 həftə olmalıdır. 2 həftə olmalıdırsa, bu da hansısa bir məsləhətdən sonra və yaxud da hər hansısa bir sualın cavabıdır. Of course not. Əlbəttə ki, yox. Deməli, bunun əvvəl nənsə bir ifadə var. Bundan da başlaya bilməz. What about cakes and bread? Bəs tort və çörəklər? Deməli, bundan da əvvəl nəsə bir şey, bir məsləhət olub. They are not advisable. Məsləhətli deyil. Onlar məsləhətli deyil. 7-də isə is one day enough for losing weight? Arıqlamaq üçün bir gün kifayətdirmi? Sual cümləsi. Deməli, biz bildik ki, artıq arıqlamaqdan, məsləhətdən və hansı qidalardan danışır. Ona görə biz ilk cümləmizi qoyuruq. I want to lose weight. Mən arıqlamaq istəyirəm. Deməli, mətnimiz 2 ilə başlayacaq. Daha sonra. In this case, check bread and vegetables. Kiməsə deyir, yəni, mən arıqlamaq istəyirəm. Onda isə buna cavab verirlər ki, bu halda meyvə və tərəvəz götürün. Birlə davam eləyəcək. 2-1 artıq variantlara baxıraq ki, C variantı uyğun gəlir. Daha sonra 5-ə baxaq. Burada 5 yazılıb, ardıcıl. Bəs tort və çörəklər, deyir, meyvə tərəvəz götürün. Deyir ki, bəs tort və çörəklər, deməli, 5 ola bilər. Of course not. Əlbəttə ki, yox. Onları, yəni çörək haqqında əlbəttə ki, yox. Onlar həftədə ən azı 2 dəfə olmalıdırlar. Deməli, burada növbət cavabımız 4 ola bilər. 5-dən sonra. Amma 6 verilib. 6-da nə deyir? They are not advisable. Aha. 6 deyir, xeyr. Onlar məsləhətli deyil. Məsləhətli deyilsə çörək və bundan sonra deməli, onun həftədə neçə dəfə istifadəsindən danışmalıdır. Sonra 7-də arıqlamaq üçün bir gün kifayətdirmi? Kifayət deyil. Bundan sonra bu cavabı verməlidir. Əlbəttə yox, ən azı 2 dəfə olmalıdır. Bir gün arıqlamaq üçün kifayət deyil. Demək, 2 dəfə olmalıdır. Say verirsə, 7-dən sonra da 4 gəlməlidir. Və sonda isə ona məsləhətlər üçün təşəkkür eləyir. Demək, cavabımız həqiqətən C variantı oldu. Ardıcılıq tam istədiyimiz kimi gedir. Növbəti sualımıza baxaq. Make-up story-dir bu da. Burada hekayə qurmalıyıq. Özümüzdən verilmiş ardıcılıqla hekayə yaratmalıyıq. Yenə tərcümə edirik ilk cümlələri. What a terrible voice. Do you know who she is? Nə dəhşətli səsdir, nə necə pis bir səsdir. Onun kim olduğunu bilirsən. Deməli, əvvəldə hansısa bir səs filan eşidib və yaxud da onun kim olduğunu soruşur. Bununla başlaya bilməz. I did was the answer. Mən etdim cavabı gəlir. Cavab verildi ki, mən etdim. Deməli, bundan əvvəl də bir sual verilib ki, artıq cavabından danışır. Üçüncüdə, one of the guests turned to a man by his side and criticized the woman who was singing. Qonaqlardan biri yanındakı kişiyə üz tutaraq mahnı oxuyan qadını tənqid edib. Aha, bununla başlaya bilər. Dördüncü, yes, she is my wife was the answer. Bəli, o mənim arvadımdır cavabı verildi. Oh, I'm sorry, her voice is not bad, but the song is very bad. Üzr istəyirəm, onun səsi pis deyil, but ancaq mahnı çox pisdir. Who wrote that awful song? Bu dəhşətli mahnını kim yazıb? Hekayəni eşidənlər var, yəqin ki, təxmin elədiniz variantları. Deməli, 3-lə başlamalıdır. Qonaqlardan biri yanındakı kişiyə üst tutaraq mahnı oxuyan qadını tənqid edib.
nə dəhşətli səsdir ki, onun kim olduğunu bilirsən. Deməli, 3-lə başlayıb 1-lə davam eləyə bilər. Nə də, bir nəfər mahnı tənqid edir, mahnı oxuyana deyir, nə dəhşətli səsdir, onu oxuyan kimdir? Deməli, 3-1. Daha sonra o cavab verir, bəli, tanıyıram, o mənim arvadımdır. Digərində isə, oh, I'm sorry, üzr istəyir dediyi sözə görə, artıq arvadın olduğunu biləndən sonra üzr istəyir ki, mən bil, mahnı, əslində onun səsi pis deyil, mahnı pisdir. Who wrote awful song? Kim yazıb bu pis mahnını, bu dəhşətli mahnını? I did answer cavabı verilir ki, yəni mən yazmışam. Deməli cavabımız olur 3-1, 3-1, 4, 5, 6, 2. Baxırıq variantlar da A variantıdır. 3-1, 4, 5, 6, 2. Bəli, A variantı uyğun gəlir. Keçək 20-ci suala. 2 weeks ago you made an arrangement with a friend to meet today. However, your friend is quite absent-minded, so you ring her up to remind her and say. Məntiqi bir şeydir, logical test deyirlər buna. 2 həftə əvvəl bir dostunuzla bugün görüşmək üçün razılaşırsınız, plan qurursunuz. Dostunuz kifayət qədər absent-mindeddir, yəni fikirsizdir, laqeyddir. Ona görə də xatırlatmaq üçün ona zəng edirsiniz və deyirsiniz. İndi nə deyə bilərik? Variantlara baxaq görək. Hansı sözü dostumuza demək olar, hansıları demək olmaz. How long are you going to be? Nə qədər müddətə burada olacaqsan? Əslində biz ona zəngi görüşü xatırlatmalıyıq zəng vasitəsilə. Nə qədər gələcəyini soruşa bilmərik. O artıq gəldiyini biləndən sonra verəcəyiniz bir sualdır. B variant, would you like to meet up sometime today? Bugün nə vaxtsa görüşmək istərdinizmi? Bu əvvəl, bir həftə əvvəl planlanmış bir şeydir. Bugün soruşmurlar bunu, yəni bu düzgün deyil. I'm sorry, I forgot our meeting today. Üzr istəyirəm, bugün görüşümüz olduğunu unutdum. Xeyr, bunu mən unutmamışam, dostum unudub və onu xatırlatmalıyam. Ona görə bu varianta düzgün gəlmir. D variantında, don't worry, I have remembered our plan. Narahat olma, planımızı xatırladım. Mən xatırladım. Remember yox, remind olsaydı xatırlatdım, düzgün olardı. Deməli, cavab düzgün deyil. E variantına baxaq. You haven't forgotten our date at 3 o'clock, have you? Yəni, saat 3-də olan görüşümüzü unutmamsan ki. Belə bir sual verərək xatırlada bilərik ki, biz saat 3-ə görüş planlamışıq. Həm də nəzakət qaydalarına, yəni nəzakətli olaraq, normal cavab vermiş oluruq. Deməli, burada da oldu Y variantı. Gəlirik əsas hissəyə, writing hissəsinə. Mövzularımız nə idi? Baxaq bu dəfəki mövzularımız, nələr uydura bilərdik. Deməli, ilk mövzumuz artıq çəkili insanların sayının artması ilə bağlı bir şeydir. Sağlamlıq problemlərlə məşğul olmaq səhiyyə sistemini gərginləşdirir, deyir. Some people think that bəzi insanlar bu problemi həll etməyin ən yaxşı yolunu məktəb proqramına daha çox bədən tərbiyə dərslərinin daxil edilməsi olduğunu düşünür ki, yəni məktəbdə daha çox bu kurikulum sistemindən deməli, bədən tərbiyə dərsləri daxil olsa, idman, hərəkətli oyunlar, insanlar daha çox arıqlamağa meyil eləyər və kökəlmə prosesi baş verməz. Siz bununla nə dərəcədə razısınız və yaxud da nə dərəcədə razı deyilsiniz? Bu barədə fikirlərinizi yazmalıydınız. İkinci mövzumuz, deməli, development of tourism, turizmin inkişafı ingilis dilinin dünyada ən görkəmli dil olmasına kömək edir, bəli, doğrudur. Bəzi insanlar bunu ingilis dilinin qlobal miqyasda danışılan yeganə dil olduğunu, dil olması səbəbini olacağını düşünür, yəni səbəbinin, yeganə qlobal dil olmasının səbəbini turizmdə görürlər, yəni. Və dünyada bir dilə sahib olmağın üstünlükləri, avantajı və dezavantajları hansılardır? Bu barədə fikir bildirməliyiniz. Burada artıq ingilisdən nifrət edən tələbələr rahat şəkildə ürəyini aça bilərdilər. Mövzularımız o qədər də çətin mövzular deyildi. Yazmaq olar, yəni razı və mövzular həmişə kimi spesifik olur. Razı və ya narazı olduğunuz hissələri rahatlıqla qeyd edə bilərsiniz. Həm bu essenin mövzuları elədir ki, bu dəfəki mövzularımız biraz describing esseni xatırladır. Təsvir edici esse. Burada rahat sözlərlə, sifətlərdən istifadə edərək geniş bir esse yazmaq olardı. Belə, bugünlük bu qədər. Suallarınız olsa, sizə qaranlıq qalan hər hansısa bir şey olsa, rəylərdə qeyd edə bilərsiniz, cavablandıracağım.
Növbəti sınaqlarda görüşərik. Hələlik, hər birinizə uğurlar.